Tam bir il öncə Günay və Nurlan cütlüyü xoşbəxt bir həyata qədəm qoydular. Düz bir il öncə onların toyu olmuşdu və bu yola gəlmək üçün uzun müddət idi ki, yol qət edirdilər. Nurlan hərbçi idi. Günay onu düz 4 il gözləmişdi bu xoşbəxt günə çatmaq üçün. Amma təəssüf ki, xüsusi təyinatlı kapitan Nurlan Mustafayev cəmi 7 ay evlilik həyatı yaşadı və 44 günlük vətən müharibəsində ailəsini, sevdiklərini, əzizlərini, hər birinin sevgisini, bir tək vətən sevgisinə sığdırıb canını vətənimiz uğrunda fəda elədi. Bugün ayın 9-u, mart ayının 9-u Nurlanın oğul balası dünyaya gəlib. Bugün bura toplaşanlar, hər birimiz, onun dostları, qohumları, əzizləri, əsgər yoldaşları, çiyin-çiyinə döyüşdüyü insanlar, hər birimiz birlikdə Nurlanın adını daşıyacaq. Onun şərəflə, qürurla, fəxrlə adını daşıyacaq Nurlan balasını doğum evindən qarşılamağa gedirik. Bir ölər, min dirilərik. Qədəmlərin uğurlu olsun Nurlanın Nurlanı. Hoş geldin dünyamıza. Qəlbimdə sevda var, bir eşq mənim ənava. Mən varam dünya var, bir tək sən yoxsan. Sənə aid səs var, yanımda hər kəs var. Niyə onlar bəs var, bir tək sən yoxsan. Qəlbimdə sevda var, bir eşq bilmən ava. Mən varam dünya var, bir tək sən yoxsan. Sənə aid səs var, yanımda hər kəs var. Niyə onlar bəs var, bir tək sən yoxsan. Vacib günlərdən biridir, valideyn olsun, nənə baba olsun. Nə özü sevindi, yaşadı, nə mənə qoydu, yaşadı. Mən bundan sonra onun gözü ilə baxacağım uşağa. Onun dodağı ilə öpəcəm uşağı. Onun qulları ilə qucaqlayacağım, bilmirəm nə qədər bacaracağım. Rahat ol, bala. Büyüləcəyik, necə lazımdır. Ruhun şad olsun, gözü arkada kalmasın. Ne diyeyim? Kalbimde sevda var, bir eşk benim ena var. Ben varam dünya var, bir tek sen yoksan. Sana ait ses var, yanımda herkes var. Niye onlar bes var? Nurlanı mən sizə anlatmağa çalışsam, bu sözlər kifayət eləməyəcə. O həqiqətən mükəmməl bir insan, mükəmməl bir komandir. Belə adamlar çox az-az yetişirlər. Həqiqətən bir hərbi qulluqçu kimi, bir şəxsiyyət kimi, bir komandir kimi əvəz olunmaz adam idi. Çox təəssüflər olsun ki, o mənim yanımda şəhid oldu. Nurlanın sözlərini anlatmaq mümkün deyil. Ona görə uzun danışmaq istəmirəm mən. Allah rəhmət. Həqiqətən mənim bütün xidmətim bu, gördüyüm ən mükəmməl insanlardan biri Nurlan, ən mükəmməl komandiridir. Anasının qarşısında baş əyirəm ana. Hər ananın işi deyil belə oğul böyütmək. Allah səbrim versin, Allah rəhmət. Sevda var, bir eşq mənim ana var. Mən varam dünya var, bir tək sən yoxsan. Sənə aid səs var, yanımda hər kəs var. Niyə onlar bəs var? Yoksa
ona bağlamışam ümitlerimi. Odur arzulara aparan yolum. Dünyanın malında gözüm yok benim. Teki bu dünyada var olsun oğlum. Ona bağlamışam ümitlerimi. Odur arzulara aparan yolum. Dünyanın malında gözüm yok benim. Tek bu dünyada var olsun oğlum. O benim damarda akan kanımdır. Sabaha uzanan kol kanadımdır. Mustafa ve Günay, Nurlan hayat yoldaşıyam. Bütün hanımları ana olmağı arzuluyorum. Çok gözlemişti ama təəssüf ki, Nurlansız geçirin bu hissi. İnşallah Nurlan buradadır, yanımızdadır, görür bizi. Ben onu hemşe fəxr eləmişim, indi de fəxr eləyim. Dünyada hemşe var olsun oğlum. İki gündür biz bilmirik sevinək, bilmirik kədərlənək. Hər halda sevinç hissi daha yüksəkdir. Ruhu şad olsun balamın. Elə bilirəm ki, Nurlanı tutmuşam. Sözlə ifadə olunması bir his deyil, təbii ki. Bu qardaşımın balası dünyaya gəlib, ən azı olmadan daşıyır. Çox istəyərdim, özü də olsun burada, özü də görsün, amma qismət olmadı. Yenə də özü burada olmasa da bizi izlədiyinə əminəm. Bilirəm ki, bizi cənnətdən, ən gözəl yerdən bizi izləyir. Sevinirik. Bir Nurlan Mustafayev getdi, o bir Nurlan Mustafayev gəldi. Ən azından ailəmizdə biri daha var, bir Nurlan daha var. Nurlan həkimiyəm, 3 kilo 500 doğulubdur, sağlam uşaqdır, sağlam böyüsün, atasına layıqlı övlad olsun, atası kimi ağıllı, savadlı, cəsur olsun. Ən əsası odur ki, xeyirli uşaq olsun, xeyirli övlad olsun. Saadət qədirsə, onun özüdür, dünyada həmişə var olsun oğlum. Gördüyünüz kimi, su təyinatlı kapitan şəhid Nurlan Mustafayevın balası dünyaya gəldi və biz hal-hazırda onu evlərinə uğurladıq və hamımız da şahidi olduq ki, bir daha xalqımızla qürur duyduq ki, istər əzizləri olsun, istər qeyri tanışları, hər kəs kim bilirdisə, bu xəbəri kim eşitmişdisə, hamı Nurlanın görüşünə tələsirdi və hamı Nurlanı qarşılamağa tələsirdi. Şükürlər olsun ki, sağ-salamat balamız dünyaya gəldi və bugün hamılıqla bir yerdə uğurlar diləyərək onu evlərinə yola saldıq, uğurladıq. Qədəmlərin uğurlu olsun bir daha Nurlan, atana, anana, vətənimizə, xalqımıza layiqli övlad olasan. Torpağımdan ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdım yetər, dünyanın dərdinə dözən millətəm. Çəkil torpağımdan ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdım yetər, dünyanın dərdinə dözən millətəm.